İnsanlar kuryerlərə niyə yuxarıdan aşağı baxırlar? So, bilməm nədəndirsə xanımlar qaldığı ünvanı dəqiq təsvir edir. Heç qaldığı ünvanın qapının ağzında olan blokun kodunu belə bilmirlər, yəni nömrəni bilmirlər. Çox aqressiv bir sualdır, bir tərəfli sualdır. Yəni bunu da bütün kuryerlərə aid eləmək lazımdır. Heç ölümlə üz-üzə gəlmisənmi? Niyə səklərdə hərəkət edərək insanların həyatını təhlükəyə atırsınız? Narahat deyilsən mi ki, sənə illegal nələrsə daşıtdırsınlar? Bu nə sualdır veririz? Başın xarabdır. Özümüzkülərin növbəti qonağı motokuryer Əsgər Rəcəbildir. Xoş gəlmişsin. Çox sağ olun. Narahat deyilsən mi ki, sənə illegal nələrsə daşıtdırsınlar? Əslində o sual mənim özümü də maraqlandırıb həmişə. Bəlkə də indiyə kimi də daşıtdırıblar, heç xəbərim olmayıb. Amma həqiqətən mənə də qorxusub. Yəni, çox vaxt istəmişəm ki, yəni, kamera olsun, sübut eləmək üçün. Amma yəni, o sual mənim də həqiqətən maraqlandırıb. Bəlkə də daşıtdırıblar, yəni, onu da deyə bilmirəm. Kuryer ayda nə qədər qazanır? Kuryer ayda nə qədər qazanır deyəndə ki, belə deyim də, kuryerin qazancı stabil deyil. Prosta burada bir məsələ var ki, nə qədər çox qazansan, o qədər də çox itirirsən. Çünki həmin vergisi çoxdur, 20% vergidir. Plus da ki, rasxodlar, motosikletin rasxodu görünəndən daha çoxdur. Bir də ki, təhlükələr var. Amma tutalım ki, normal bir kuryer gün ərzində 8-10 saat işləyərək 50 manat maksimum işləyə bilirsə, elə onun 20% 10 manatı vergiyə gedəndə, gündəlik 50 manatı qazanmaq üçün rahat bir 150-200 km yol sürürsən. O da ki, motosikletdə 3 litr benzin gedir. Elə sən o 50 manat işləyəndə bir 6 manatını oraya verəndə, yəni benzin verəndə. Plus da ki, hər 2000 ya uzaq başı, uzağı 2000 km-dən bir yağ dəyişəndə, yağın da biri haradasa 25-30 manatdır. Dəyişəndə günə yəni 50 manat işləyən kuryerin özünə, yəni gündəlik 25-30 manat zorla qalır. Çatdırılma etdiyin şəxs tərəfindən qəsb uğramısan mı? Qəsbə uğramamışam. Bir dəfə yəni olub elə bir şey. Həmin o binə sifariş çatdıranda, mənzilə sifariş çatdıranda içəridən qadın səsi gəldi ki, bəs sifarişi apar içəriyə qoy. İçəriyə girdim, içəriyə girməyimdən qapıdan, sən demə qapının ağzında kimsə var imiş. Qapı bağlandı. Arxaya çevrilib görəndə trans gördüm. Transın olduğunu gördüm. Heç nə, qaqam sağ olsun, sənəmdən belə-belə tutub bu beyləyən öksüzün burnundan tutduğu kimi kaskadan bu formada tutmuşdu. Heç nə, yanımda yüz şey yığmaq istəyirdilər, nə bilim, yığdılar nəsə, o ya, bir 5 dəqiqə gördüm, gözlərini gördüm, hələ polisdən heç kimi gəlmək, mən faktura sifariş satılmaya gəlmişdim. Gördüm, heç kim gəlmir, bunlar da ki, başladılar ki, yəni, filan qədər pul verir, nə bilim, nə var. Heç nə, mən də orada vurub çıxıb getmişdim. Yəni, qəsbə bu formada uğramışam, o da bir dəfə olub yəni. Bəxşişlərdən nə qədər qazanırsan? Bəxşişlərdən o qədər də çox deyil. Yəni, belə deyim, günə 20 dənə sifariş satdırsan, o da ki, çox çətin məsələdir 20 dənə sifariş satdırmaq. Günə 20 dənə sifariş satdırsan, maksimum 5-10 manat arası yəni, bəxş qazana verirsən. O da yəni, belə deyim, gündəlik elə onunla da öz yeməyi, bir, suyu və ya siqet vidarə elə bilirsən. Sifarişin pulunu ödəməyən olub mu? Sifarişin pulunu ödəməyən olmayıb, ödəməyəndə də pulunu ödəməyəndə də şirkətlə əlaqə saxlayırsan ya aparırsan restoran özünə ya da ki, təyin elədiyi hər hansı bir nöqtəyə. Amma əvvəl Bolt şirkətində bir şey var idi ki, sifarişi sıfırlamaq var idi. Sifarişi aparırdı, məsələn, şirkətə məlumat verirdi, müştəri deyir ki, pulu verməm ya deyir ki, sifarişi sıfırla. Müştəriyə məlumat şirkətə məlumat verirsən ki, bəs müştəri yoxdur da telefona cavab vermir ya ödəniş eləmək istəmir, sifarişi sıfırlayırdın. Yəni, sıfırlayanda o həmin vaxtı özündə qaldı, amma sonradan dəyişdilər ki, yox, təzədən şirkətin özünü aparmalısın, ya da restoran aparıb qaytarmalısın. Heç hansısa müştərinlə dalaşmısan mı? Olub, bir neçə dəfə olub. Müştərinlə deyilik işte, xanımla, çox bilməm nədəndirsə, xanımlar qaldığı ünvanı dəqiq təsvir edir, heç qaldığı ünvanın qapının ağzında olan blokun kodunu belə bilmirlər, yəni nömrəni bilmirlər. Olub, yəni, qadınla danışmışam o formada, ünvanı təqdim edə bilməyib, ya öz yaşadığı yer tanımadığına görə biraz əsəblə, qışqa-qışqa danışmışam, hə, onun yanında olan ya yoldaşımı deyim, ya qardaşımı deyim, onlardan bir-iki dəfə olub elə bir məsələ. Çatdırılma qarşılığında puldan başqa bir şey təklif edən olubmu? Hər hansısa bir alt paltarında, ya hətta paltarası belə kuryerin qabağına çıxanlar olub, çıxan müştərilər olub. Müştərilərdən gördüyün ən narahat edici reaksiyalar nələr olur? Belə deyim, ən narahat edici reaksiya, məsələn, hava pis olanda, ya yağışlı hava olanda, ya necəsə
sifariş gecikdirəndə izah edirsən ki, qardaş, bu məndən asılı olmayan bir şeydir. Yəni, faktik olaraq hava pistir, mən də qorxu-qorxu, normal vəziyyətdəki kimi sürə bilmirəm də motosikleti. O vaxtı də görsən, normal qarşılıq vermirlər, normal reaksiya vermirlər, ancaq yeməklər düşünürlər ki, yox, yemək niyə soyuqdur. Kuryer olmaqdan utanırsan mı? Yox, utanmıram. Əksinə, həm iki şeyi birləşdirmişəm, çünki uşaqlıqdan bəri motosiklet sürmək arasında olmuşam və motosiklet hal-hazırda motosiklet sürərək pul qazandığım üçün xoşbəxtəm. Yeməklər niyə gec və soyuq gəlir? Yeməklərin gec və soyuq gəlməsi mümkün deyil və ya da şəraitə baxmaq lazımdır. Məsələn, bəzən, bayaq dediyim kimi, ola bilər hava şəraiti pis olur və ya da ki, yolda hər hansı bir hadisə gələndə, ya təkər partlayanda, ya nəsə bir motosikletin başına bir şey gələndə, öz başımıza bir şey gələndə gecikmə olur, gecikmələr olur. Amma belə normalda, yəni, əgər sən yeməyi vaxtında götürüb, oradan götürən kimi də müştəriyə sifarişi aparıbsansa, artıq yemək soyuqsa, yəni necəsə bu kuryerin yox, o sifarişi təhvil verən restoran problemidir. Kuryerlər niyə agresiv olurlar? Kuryerlər niyə agresiv olur? Təsəvvür edək ki, gün ərzində 20-25 nəfər həm restoran, həm də ki, restoran əməkdaşları, həm də ki, müştəri ilə üzbəyəz gəlirsən. Hər gün bir insan 20 dənə, 25 dənə müxtəlif tür insanlarla qarşılaşır. Yəni, restorana belə gedirsən, restoranda da normal qarşılamayan çox restoran var, müştəri ilə də. Və 5-6 nəfər eyni adamla, yəni eyni formalı tipli adamlarla qarşı gəldikdə, artıq 7-8-də məcbur agresiv görünürsən. Amma belə çox mən gülərizəm. Tıxacıdan niyə bütün yollar sizinmiş kimi davranırsınız? Tək, onu təkcə biz elə davranmırıq. Yəni, bilmirəm, bu nəyə görə ən çox maske sürənlər gözə batır, amma gedək istənilən vaxtı, şəhərdə tıxac olan vaxtı çıxar yollara baxaq ki, 2 xətli ya 3 xətli yollarda hər zaman 4 xətli ya 5 xətli maşınlar da hərəkət edir. Yəni, bu təkcə, maske sürənlər və yaxud da ki, kuryerlər aid eləmək düzgün deyil. Yəni, mənim dediyim bu problem maşınlar arasında da var. Yağışda, havada niyə işdən qaçırsınız? Kuryerin geyindiyi heç bir geyim kuryerləri tam olaraq soyuqdan, ya yağışdan, ya sudan qorumur. Yəni, sənə gəl çıxıb yağışda, havada 5 saat, 6 saat həmin yağışın altında işləsən, plusda ki, motosikletin soyuğu vırsa, sən məcbur gələ gedib 10 gündə xəstə yatasın, ya bir həftə xəstə yatasın, ona görə də çox vaxtdır. Əksər kuryerlər yağışda, havada işləməkdən qaçır. Yağışlı havalarda işləyənlər də var. Məsələn, mən özüm də vaxtı ilə çox işləmişəm yağışlı havalarda. Çünki aylıq verəcəyim borcu və yaxud da ki, ümumiyyətlə, borcun çox olanda vermək üçün məcbur yağışlı havalarda işləyirsən. Amma məcbur qalmalıca mən yağışlı havalarda da heç vaxt işləməmişəm. Niyə səklərdə hərəkət eləyərək insanların həyatını təhlükəyə atırsınız? Bu sual çox agresiv bir sualdır, bir tərəfli sualdır. Yəni, bunu da bütün kuryerlərə aid eləmək lazımdır. Hər bir sahədə, hər bir toplumda pis insanlar var. Pis təsvir olunan insanlar var. Şəxsən mən özüm ya fərqi yoxdur, qırmızı işıqda keçən olsun, ya səkdə keçən olsa saxlayıram, sözümü də deyirəm, necə lazımdır, yəni qarşılığımı verirəm ki, bunu eləmək düzgün deyil. Kuryerlər diqqətsizlikdən mi qəza keçirirlər? Sən heç qəza keçirmişsən mi? Mən də, təbii ki, mən də qəza keçirmişəm. Mən indiyə kimi bir dəfə öz günahım olaraq qəza keçirmişəm, o da motosikleti sürməyə ilk üç gün idi, ya bir həftə idi. Onda da tanımadığım bir yorda protiv girmişdim. Əks yola girmişdim, o formada qəza keçirmişəm. Amma sizin dediyiniz sualın cavabı, belə deyim, günahkar deyəndə 50-50-yədir. Yəni, hər hansısa bir motosiklet qəzasında mütləq olaraq demək olmaz ki, motosiklet sürən günahkardır. Elə bir şey yoxdur. Çünki bizdə demək olar ki, motosiklet sürənlərə ümumiyyətlə nəsə şəhərdə həddindən çox aqressiya var. Düşünmürlər ki, sən maşında oturmuşsan, daha təhlükəsizsən, amma motosiklet sürən hər hansısa bir qəza keçirsə, daha çox onu sürən özü, motosiklet yox, daha çox onu sürən xəsarət alacaq. Bunu nəzərə alan yoxdur. Yollarda olan hər hansısa bir problemi sırf motosiklet sürənlərə aid eləmək düzgün deyil. Çünki maşın sürənlərin də içində yetəri qədər qırmızı işıqda keçən var, piyadaya yol verməyən var. Yəni, hər gündə biz baxırıq, hər gündə xəbərlərdə həmin problemlər, eyni qəzalar göstərir. Yəni, ona görə də, əgər bir qəza olursa, bu həmin qəzada ya maske sürəndə günah ola bilər, ya da qarşı tərəfində günah ola bilər. Səncə nəqliyyatda niyə motoları sevmirlər? Bəlkə də ola bilsin ki, biz fərqi yoxdur, tıxac da olsa, ya hər hansısa bir şəraitdə də olsa, daha sürətli, daha tez, daha çevik olduğumuz üçün, daha tez ünvana sata bildiyimiz üçün hər hansısa bir aqressiya var bizə qarşı. Kuryerlər son vaxtlar nədən şikayətçidirlər? İki şeydən şikayətçiyik.
biz daha çox birincisi vergi söhbətindən şikayətçiyik əksəriyyətimiz. Çünki vergilər 5%-dən 20%-ə qaldırıldı. İkinci ən çox şikayətçi olduğumuz şey isə bu kuryer şirkətlərinin heç birinə dövlət nəzarətinin olmamasıdır. Çünki dövlət dövlətin hər hansısa bir standartı yoxdur. Və ona görə də kuryer şirkətləri hamısı istədiyi qiymətə sifarişləri çatdırıb, sifarişləri daşıdıra bilirlər. Fərqi yoxdur. Bir də görürsən 1 manat 50 qəpiyə daşıdırlar, bir də görürsən 2 manat daşıdırlar. Yəni hər bir dövlət nəzarəti olmadığı üçün də o vəziyyətdən biz bundan da çox şikayətçiyik. Çatdırılma zamanı başına gələn ən qəribə hadisə hansı olub? Başıma gələn ən qəribə hadisə belə deyim sizə, 20 yanvara sifariş verib, daha doğrusu mənim yox, dostumun başına gəlib, 20 yanvara sifariş verib, oradan da taksi ilə rayona gətirməyi dəsə, masketçidən rayona gətirməyi təklif edən olub. Yəni ki, belə deyim, açıq şəkildə demişdik ki, mən istəyirəm ki, görsünlər ki, mən Bakıdan özümə sifariş kəsdirmişəm masketlə. Yəni, belə bir hadisə gəlib dostumun başına. İnsanlar kuryerlərə niyə yuxarıdan aşağı baxırlar? Şəxsən mənə baxmırlar. Yəni, mən imkan da verməmişəm ki, mənə kimsə yuxarıdan aşağıya baxa. O da ki, yəni, mən ona rast gəlməmişəm. Əksinə, yəni, əgər sən normal bir motosikletlə işləyirsənsə, özünə normal formada dəyər verirsənsə, normal formada baxırsansə, geyimin düzgündürsə, sərqəli müştərinin qabağına çıxırsansə, əksinə, mən daha çox hörmət görmüşəm müştərilərdən. Heç ölümlə üz-üzə gəlmirsənmi? Mənim bir çox kuryer yoldaşlarım, bir çox motosiklet sürən yoldaşlarım qəza nəticəsində həyatını itirənlər olmuşdur. Olublar. Rast gəlmişəm. Sən ölümlə üz-üzə gəlmirsən mi özün? Özüm? Ölmüşəm, ya. Şəxsi olaraq dedikdə, mən şəxsən mən, məsələn, hal-hazırda görünür. Yəni, düzdür, gödəkçəmi çıxartmışam. Amma şəxsən mən fərqi yoxdur, yay olsun, yəni qış olsun, qoruyucularım olmadan, dizliydi, dirsəliydi, brajletdi və yaxud da ki, kaskada, əsas da kaska və batinqalarım olmadan masket üstündə oturmamışam, masket sürməmişam. Onun görə də, yəni ölümlə qarşılaşan həmin şəxslər, belə deyim, ehtiyatsızlıqdan və yaxud da ki, nə var, 300 metrdir, yəni 1 kilometrdir deyirəm, 1 kilometr deyib, motosikletə kaskası qoruyucular olmadan sürənlərdir, gedirlər elə 200 metrdə qəza kəsirlər və ölümlə nəsələr. Ağır qəzalarım olub, amma motosikletim əzilsə də, amma mən özüm sağ-salamat olmuşam. Keçirdiyin ən ağır qəza necə olub? İlk qəzam idi, onda da günah məndə idi, əks yola çıxmışdım. Nizami, Kasimiyan plazada Nizami metrosundan düşəndə çıxdım, sağ tərəfdən düşən maşın mənə vurmuşdu. Yəni, onda da əlim sınmışdı. Hətta maşın şüşəsinə içəriyə də girmişdim. Həmin qəza, ən ağır qəzam olmuşdur mənim. Övladınız kuryer olsun istəyərdiniz? Övladımın kuryer olmaması üçün işləyirəm mənə. Amma motosiklet sürməyi istəyərdim təbii ki. Hətta sürür. Heç 2 yaş yoxdur, hətta motosiklet sürür mənə bir də olsun, gəzirəm. Qadın kuryerlər haqqında nə deyə bilərsiniz? Qadın kuryerlər, ümumiyyətlə qadın sürücü, motosiklet sürücü, qadın bakiyyələrin olması bu sevinirici haldır. Yəni, belə deyim. Məncə çox gözəldir, məncə çox yaxşıdır. Mən öz rastıma çıxanım bütün qadın sürücülərə, yəni hər hansı dəstək, kömək lazım olduqda çəkinmədən artılaması da etmişəm. Yoldaşınızın bu işdə məşğul olmasını istəyərdinizmi? Mən belə deyim, yoldaşım müəllimədir. Məncə yox. Bu nə sual da verirsiniz? Başım xarabdır. Xoşbəxtsizmi? Xoşbəxtlik tamam başqa bir şeydir. Xoşbəxtlik, yəni gördüyün işlə və yaxud da ki, qazandığın pulla, ya yaşadığın evlə, sürdüyün maşınla, sürdüyün motosikletlə heç bir əlaqəsi yoxdur. Amma belə ümumi olaraq götürəndə, yəni sən mənə də tanıdığın qədər mən həmişə xoşbəxtim. Yəni mən bütün hallarda xoşbəxtim, heç bir şeydə problem etməyən adamım.